Növbəti bəhsimiz bu cür adlanır. Mahiyyət, mahiyyəti təhlil etdiyi də mahiyyət öz-özlüyündə, özündən başqa bir şey deyildir. Bu bəhs nəyi ifadə edir? Mahiyyət ümumiyyətlə nədən ibarətdir? İlk olaraq bu sualı cavab verək və əvvəlki bəhslərdə biz buna toxumuşuq. Mahiyyət hər hansı bir şeyin həqiqətini göstərir. Deyəndə ki, bu nədir? Deyilir qələm. Bu qələm deyəndə biz nə başa düşürük? Nə başa düşdüyümüz, yəni bunu görəndə nəyə başa düşürüksə, hansı ki qələm adını ona qoymuşuq, başqa dillərdə ona başqa kəlmələr. Bu kəlmə ləfsin özü bunun mahiyyəti deyil. Biz o mahiyyət bunu görəndə biz nə anlayırıq? Bunu bu bir varlıq olaraq nəyi ifadə edir? Bu nəyi ifadə edirsə onun mahiyyətidir. O mahiyyətə biz müxtəlif kəlmələr qoyuruq. Biz də indi deyirik qələm. Biri başqa ingilis, başqa bir kəlmə deyir, ərəb başqa kəlmə deyir. O kəlmələr bunun mahiyyətini təşkil edir. O kəlmə deyəndə biz o beynimizdə tutulan məna və o ifadəyə biz işarə edirik. Bax, bunun o mənası, ona görə indi biz ona qələm deyəkdir, o ləfslə xitab edir. O qələm bunun mahiyyətini təşkil edir. Bunun həqiqətini təşkil edir, düzdür? Bax, o mahiyyətdir. Mahiyyətin özünə biz baxanda, mahiyyətin əsas hissəsi onun cins və fəslidir. Cins və fəsl biz əvvəlki bəhslərdə keçəcəyik. Ona görə çox üzərində qalmırıq. Və cins və fəsl onun hissələridir, onun həqiqətinin hissələridir. Hansı ki, o hissələr aradan getsə, o mahiyyət də aradan gedəcək. Aydındır. Götürək hansısa bir, məsələn, bir sadə bir misal insan. İnsanın mahiyyəti onun diri olması, buna fəlsəfi dilindən desək, insan digər bütün canlılarla heyvaniyyət xüsusiyyətində müştərəkdir. Ancaq digər heyvanlardan, digər canlılardan fərqləndirən insanın nəyidir? Fəslidir. O fəslə biz deyirik, onun düşünən və təfəkkür sahibi olması. Deməli, insan təfəkkür edən canlıdır, təfəkkür edən heyvandır. Digər heyvanlar sinfinin fəsilləri tamam fərqlidir. Bizlərdə düşünən, müdrik olmağımız, təfəkkür etmə bacarığımız bizi digər heyvanlar, canlılar növündən ayırır. Bax, bu heyvaniyyət, canlı olmaq və düşünən olmaq, təfəkkür etmək insan mahiyyətinin, insan anlayışının zatı hissələridir, həqiqətidir, düzdür. Bu aradan geçsə təfəkkür və düşüncə qabiliyyəti insanın ruhundan, insanın mahiyyətindən ayrılsa, insan insanlıqdan çıxacaq, hansısa bir canlı növünə qatılacaq, düzdür? Başqa bir fəsil ona əlavə olunmaqla və yaxud da canlı olmaq, o heyvaniyyət hissəsi insandan götürülsə, bu yenə də məhv olacaq. Bu, onun əslidir, mahiyyətidir, ondan ayrılmaz bir hissədir. Ancaq biz burada bəzi başqa şeyləri də görürük. Məsələn, insan güləndir. İnsan baxıb görür, çoxdur. Yəni, nə qədər insanlar var? Deməli, insanlar kəsrətə malikdirlər. İnsan alimdir, bəzi insanlar savadsızdır. Bu da digər xüsusiyyətlərdir. Yaxşı, bu xüsusiyyətlərlə insan mövcuddur, bəzi insanlar yoxdur. Təsəvvür eləyirik, hansısa xəyalımızda bir insan, bir personaj, o hansı ki, mövcud deyil. Xəyallarımızda mövcuddur, ancaq real alimdə mövcud deyil. Ancaq bəzi insanlar isə mövcuddur, düzdür? Deməli, insanın başqa xüsusiyyətləri də var. Bizim əvvəldə qeyd elədiyimiz bu xüsusiyyətdən başqa. Onun canlı olması, bir də ki, düşünən olması, təfəkkür sahibi olması, mütəfəkkür olması. Və bu xüsusiyyətlərdən başqa, bizlər qeyd elədiyimiz burada çoxlu xüsusiyyətləri də gördük. Bu xüsusiyyətlər qeyd eləmək istəyirik ki, insanın zatı xüsusiyyətləri deyil, onun mahiyyətini təşkil eləmir. Bu, sonradan ona əlavə olunan xüsusiyyətlərdir. Yəni, insan xaric aləmində mövcud olandan sonra ona nisbət verilən xüsusiyyətlərdir. Ancaq insan anlayışının özünə bu xüsusiyyətlərin heç biri daxildir. Yəni, bu xüsusiyyətlər olmasa da yenə də insan olacaq. Bax, insan deyəndə, sırf insanın mahiyyətini zehnimizdə təsəvvür eləyəndə, insan o cəhətdən ki, insan da orada onun çoxlu olması, milyon ədəd olması, irqi və yaxud da onun gülən olması, alim olması, bu şeylər heç biri mülahizə olunmur, təsəvvür olunmur, düzdür? Ancaq nəyi təsəvvür eləyir? Bax, insan deyəndə beynimizə nə gəlir? Ancaq bu iki hissə gəlir. Sonradan deyəndə hansı insan? Hansı insan deyəndə, hə, gülən insan, filan kəs, bəhmən kəs, onda artıq bu xüsusiyyətlər gəlir. Deməli, ilk olaraq bu beynimizə gələn, assosiasiya olunan insan deyiləndə bunun o əsas mahiyyəti və həqiqətləridir.
Bu nöqteyi nəzərdəndir ki, biz insanı müxtəlif ölkələrdə yaşayan, müxtəlif zamanlarda yaşayan insanlara nə edə bilirik? Tətbiq edə bilirik. Əgər bu insanın xüsusiyyətləri, bu zatı, əsl o mahiyyətini təşkil edən xüsusiyyətlər arasında gülən olsaydı, biz gülməyən insana insan deyə bilməyəcəkdik. Bu nöqtə aydın oldu. Çünki artıq bunun tərkib hissəsi kimi üçüncü bir hissəni əlavə elədi, gülmək dedi, bu da onun həqiqətini təşkil edir. Onda gülməyən insana, mənfi insana məsələn, gülməyən insana biz bunu nisbət verə bilməyəcəkdik. Diqqət edirsiniz. Və yaxud da alim, desəkdir ki, bunun bir hissəsi alim olmaqdır. Onda alim olmayan necə təsəvvürlüyü? Bu insana artıq şamil olmayacaqdır. Ona görə ki, bunda alimlik yoxdur, biz buna insan deməyəcəkdik. Deməli, mahiyyət elə bir xüsusiyyətlər orada olmalıdır ki, fərqli-fərqli insanlara şamil olsun. Yox, mövcud olmayan insana biz insan deyə bilməyəcəkdik. Düzdür. Bu xüsusiyyətlərdən digər də nədir? Mövcudiyyət. Bəzi insanlar mövcuddur. Bu mövcudiyyət xüsusiyyəti mahiyyətin tərkib hissəsi deyil. Əgər tərkib hissəsi olsaydı, mövcud olmayan mahiyyətə biz insan deyə bilməyəcəkdik. Axı, bir insan və zehnimizdə canlandırmışıq. Elə bir, məsələn, əsərdə bir qəhrəman təsəvvür eləyirik, müəllif bir əsərini yazanda. Elə bir qəhrəman yoxdur. Biz ona yenə də insan deyirik. Əgər baxmayaraq ki, yoxdur. Vücud bunun, biz indi insanı misal vurğu, ümumi mahiyyətdən danışırıq. İnsanın bu mahiyyətinin tərkib hissəsi olsaydı, yox olmuş, olmayan insana biz insan deyə bilməyəcəkdik. Biz ümumiyyətlə, insan yoxdur kəlməsini deyə bilməzdik. Bax, qəziyə qursaq, ədəmi, yoxluğu biz insana nisbət verə bilməyəcəkdik. Predikat olaraq qəziyyədə qərar verə bilməyəcəkdik. Bilirsən nəyə görə? Ona görə ki, vücud bunun tərkib hissəsidir, ona nisbət vermək düzgün olmayacaq. Hansı ki, insana biz yoxluğu nisbət verə bilərik. İnsan yoxdur, qəziyyədə düzgündür. Məsələn, götürək 4. 4 ədəddir, düzdür. Ədədlik bunun zatı xüsusiyyətidir, bunun həqiqətini təşkil edir. Biz deyə bilmərik ki, 4 ədəd deyil, 4 kəmiyyət deyil. Biz bunu deyə bilmərik. Çünki bu xüsusiyyət onun zatı xüsusiyyətidir. Yəni, o şey ki, onun zatı xüsusiyyətidir. Onun əksini ona nisbət vermək olmaz. İnsan düşünən deyil. Qəziyyə yanlışdır. Bu nisbəti ona vermək düzgün deyil. Ancaq deyirik, deyə bilər insan gülən deyil. Bu mahiyyət etibarilə insan mövcud deyil. Yəni, bütün bu sifətlərə, bu ikinci dərəcəli sifətlərə nisbətdə bu insan anlayışı bir mahiyyət olaraq nədir? Layaldır. Hər birini qəbul edə bilər. Qəbul edəndən sonra artıq bu nə cür insan olacaq? Qeydilənmiş insan olacaq. Məhdudlaşdırılmış insan olacaq. Fərdə çevrilmiş bir insan olacaq. Əslində isə bu insan hansı insandır? Bu, ümumi, təbii bir insandır. Elə bir insan ki, elə bir ümumi təbii insan ki, bütün fərdlər fərdləri özündə ehtiva edir. Hamıya şamil ola bilir. Böyük bir dənizdir ki, içində milyonlarla dalğalar və damlalar var. Bir damla bu sahildədir, bir damla o sahildə. Yəni, bütün insanlar bunun içində da tərkib tapır. Və biz bunu insan mahiyyətinə nisbət verdik, ümumiləşdirək. Bütün mahiyyətlər özlərindən başqa bir şey deyil. Qələm deyəndə, qələmin o cins və fəsli, o zatı xüsusiyyətləri qələmin mahiyyətini təşkil edir. Onun qırmızı olması, yaşıl olması ora daxil deyil. Əgər qırmızılıq onun zatı hissəsi olsaydı, qara qələmə biz qələm deyə bilməyəcəkdik. Ona başqa bir şey deyirdik. Məsələn, kitab deyəcəkdik. Məsəl üçün, başqa bir anlayış deyəcəkdik. Mahiyyət nisbət verəcəkdik. Ancaq, deməli, nisbət verə biliriksə, zid və müqabilində yerləşən mütəqabil anlayışları buna nisbət veririksə, nəqiz sifətləri buna nisbət verə biliriksə, deməli, o mahiyyət, o sifətlər onun mahiyyətindən deyil. İnsana həm gülən deyirik, həm ağlayan deyə bilir. Hər ikisi düzdür. Bəzi insanlar gülür, bəzi... Görürsən, zid sifətlərdir, buna nisbət verir. İnsana həm mövcuddur deyə bilərik, həm də yoxdur deyə bilərik. O nöqtəyi nəzərdən ki, bəzi insanlar mövcuddur, bəzi insanlar mövcud deyil. Zidləri və mütəqabil sifətləri görürsən, biz buna nisbət verə bildik. Nisbət verə bilmişiksə, deməli, o sifətlər bunun zatı hissəsini təşkil edə bilmir. Çünki bir şeyin, bir mahiyyətin zatı bir-birinə zid olan sifətlər ola bilməz. Aydındır. O nöqtəyi nəzərdən deyirik, mahiyyət yalnız özündən başqa bir şey deyil, digərləri də
Əgər nisbət verirsə, onlar onun ikinci dərəcəli xüsusiyyətləridir.